Salam değerli izleyiciler, her birinizi hoş gördük. Gününüz sağlıklı, xeyirli, uğurlu olsun. Əzizlərim, bugün mən səbzi qovurma hazırlayıram. Səbzi qovurma için maliyyatı götürmüşüm. Göğərtilər lazımdır bizə, soğan, kərəyağı. Göğərtilər artıq yumuşam, görürsünüz, yaşıl soğan, kəvər, cəfəri, keşniş, şüyüd, ispanaq. İstifadə edəcəyim göğərtilər bunlardır. İlk əvvəl əti qaynamağa qoyuruq. Ətin üzərinə çıxacaq qədər soyuq su aldım. Gür odun üzərində qaynamağa qoyuruq. Ət bişən arada soğanları xırda-xırda doğrayıb kərəyağında qızardırıq. Tavaya bir qədər kərəyağı əlavə elədim. Doğradığım soğanları qızılı rəng alanacaq, qovuracaq. Ətin kəfini yığırıq. Gür odun üzərində qoyduğum üçün görürsünüz, kəf çox yaxşı çıxıb. Suyun şəffaflığını yəqin bu aradan görürsünüz. İndi göyərtiləri xırda-xırda doğrayıram. Soğanlar yaxşı qovrulub, artıq qızılı rəng alıb. İndi mən bu soğanları yığacağım. Tavada qalan yağla göyərtilərimizi biraz azıcık pörtlədəcəm. Doğradığım göyərtiləri soğanı qovurduğum tavada bir azıcık pörtlədirəm. Göyərtiləri bir qədər pörtlətdik. İndi qovurduğumuz soğanı, bir də göyərtini qazana yığırıq. Göyərtiləri qazana əlavə etdim. İndi isə qovurduğum soğanı da əlavə edirəm bura. Soğanı da əlavə etdim. Göyərti ilə yaxşı-yaxşı qarışdırıram. İndi isə pişirdiyim ətləri tavada bir qədər qovururum. Ətləri indi göyərtinin və qovurduğum soğanın üzərinə əlavə edirəm. Burada bir qədər qaynayıb bir-biri ilə qarışsın. Bir qədər qara istiot əlavə edirəm. Üzərinə bir qədər duz əlavə edirəm. Bismillah. Limon sıxırıq, ətin suyundan əlavə edirəm, çox yox. 4 qaşıq əlavə elədim, 4 qaşıq bəsdir. Bir 2 dəqiqədə qaynasın, artıq bizim səbzi qovurmamız hazırdır. Artıq səbzi qovurmanı qırağa çəkdim, tam hazırdır. Səbzi qovurma plovumuz artıq hazırdır. Baxın, plov da çox gözəl çıxıb. Plovun dəmlənməsini artıq mən kanalımda bir neçə dəfə paylaşmışam. Ona görə də plovun bişirilmə, süzülmə prosesini göstərmədim. Səbzi qovurmaya da nəzər salın. Çox gözəl, rəngi xoş, əsl mövsümə uyğun bir yeməkdir. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı, rəy yazmağı, videolarımı beğenmeyi unutmayın. Videolarımı yakınlarınızla paylaşın əzizlərim. İnşallah gələn videolarda görüşərik. Sağ olun.